Azərbaycan xalqının şifahi poetik yaradıcılığı kimi mənalandırdığımız folklorun tarixi Azərbaycan ərazisində ilk insan məskənlərinin meydana çıxmasına gedib çatır. Bu gün Azərbaycanın dünyanın ən zəngin folklor sərvətlərindən birinə sahib olduğu bütün dünyaya bəllidir. Bunu milli dəyərlərimizin və abidələrimizin bir çox beynəlxalq təşkilatlar tərəfindən qorunması və dünya mədəni irs siyahısına daxil edilməsindən də görmək olar. Zəngin milli adət-ənənələrə malik Azərbaycan türklərinin folkloruna nəzər yetirsək, bütün türk dünyasının malik olduğu ortaq dəyərlərdən başqa, Azərbaycan türklərinin də özünə məxsus folkloru mövcuddur. Xalqımızın zəngin, özünə məxsus və maraqlı folklor nümunələrindən biri də xalq oyunlarıdır. Tarixi çox qədimlərə gedən, xalqın müxtəlif dövrlərdə adət-ənənələrini, etnoqrafiyasını özündə yaşadan bu oyunlar nəsildən-nəsilə keçərək bu günümüzə də gəlib çatıb. Oyunlar xalq həyatının müxtəlif cəhətlərini, eləcə də müxtəlif mərasimləri əks etdirən qədim folklor janrlarından biridir. Xalq oyunları ən qədim dövrlərdən xalqın məişət həyatını, əyləncə dünyasını özündə əks etdirmək baxımından xüsusi maraq doğurur. Bu gün təəssüf doğuran hallardan biri xalq oyun tamaşalarımızın unudulması və onların tərbiyəvi əhəmiyyətindən istifadə olunmamasıdır. Uşaqlarımız ailələrinin dağılmaması, övladlarının yüksək səviyyədə tərbiyə alması üçün məişətimizdə, mərasimlərimizdə, xalq oyunu tamaşalarından geniş şəkildə istifadə ediblər. Bu gün Azərbaycanda çox sayda ailələrdə problemlərin olduğu göz qabağındadır. Belə problemlərin həllini başqa sahələrə daşırmaqdansa, öz milli mənəvi dəyərlərimizin təbliqinə böyük önəm verməyin zamanı çatır. Belə ki Folklorumuzun qiymətli nümunələri olan maralı oyunu, ikilim arası məhşət problemlərimizdən bəhs edən və böyük tədiliyyəvi xarakter daşıyan oyun tamaşalar bu gün məhv olmaq təhlükəsi ilə üz-üzə qalıb. Əsasən Kəlbəcər rayonunun spesifik folklor nümunələri sayılan bu oyunlar ötən əsrdə toyularımızın, el şənliklərimizin əsas bəzəyinə çevrilib və hər məclisdə oynanılaraq sevgiyə, ailəyə sadiqlik və sədaqəti təbliğ edən Ailənin möhkəm təməllər üzərində qurulmasını insanlara aşılayan bu oyunların bu gün cəmiyyətdə təbliqinə böyük ehtiyac yaranıb. Hazırda qloballaşan dünyada insan-insan münasibətlərinin və insan cəmiyyət münasibətlərinin düzgün istiqamətdə və soykökümüzə bağlı şəkildə inşaf etdirilməsinin bir yolu da milli mənəvi dəyərlərimizi yaşatmaqdan, onları təbliğ etməkdən və gənc nəsillə əçlamaqdan keçir. Milli lider Heydər Əliyevin sözləri ilə desək, Cəmiyyətin gələcək tərəqqisi bir çox cəhətdən indi gənclərimizə nəyi və necə öyrətməyimizdən asılı olacaq. Məhz milli liderin bu sahədəki əsas ideyası gənclərimizə milli mənəvi dəyərlərimizlə yoğrulmuş, müasir biliklərə əsaslanan və onlara milli kimliyimizi tanıtdıra biləcək bir tərbiyənin verilməsindən ibarət olub. Bu milli mənəvi dəyərlərə əsaslanan siyasi ideoloji məktəb hazırda ölkə prezidenti cənab İlham Əliyev tərəfindən böyük uğurla davam etdirilir. Bunu ölkə rəhbərliyinin xalq sənətinə, milli mənəvi dəyərlərimizə, folklor nümunələrimizə verdiyi dəyərdən görməyolar. Ölkəmizdə bu sahədə görülən böyük işlər Azərbaycan xalqının milli mənəvi və mədəni irsini bütün dünyaya tanıtdıran Heydər Əliyev fondunun və onun rəhbəri Mehriban Xanım Əliyevanın da adı ilə birbaşa bağlıdır. Dövlətin qayğı və himayəsində olan milli mənəvi irsimizi təbliğ və tərənnüm etmək Onu gələcək nəsillərə çatdırmaq vətəndaş cəmiyyəti institutlarının da üzərinə düşən bir məsuliyyətdir. Hələ 2003-cü il 16 may tarixində Azərbaycan folkloru nümunələrinin hüquqi qorunması haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilib. Burada folklor nümunələrinin hüquqi tərəfdən qorunması və onun gələcək nəsillərə çatdırılması sahəsində dövlət siyasətinin əsas istiqamətləri müəyyənləşdirilib. Ulu babalarımızdan bizlərə əmanət qalan maddi və mənəvi mədəniyyət nümunələrimizin qorunması, onların araşdırılması və gənc nəsillə bu istiqamətdə biliklərin verilməsi bu gün Azərbaycan dövlətinin də əsas məqsədidir. Bu məqsəd naminə gənc nəslin təhsil-tərbiyəsində milli dəyərlərimizdən xalq oyun tamaşalarından istifadənin vacibliyini nəzərə alaraq onların təbliği və gənc nəslə çatdırılması görülən işlərin əsas qayəsini təşkil edir. Muğhalıq sənəti nümunələrini qoruyub yaşatmaq, onları gələcək nəsillərə çatdırmaq, bu sənət nümunələrini yenidən canlandırmaq vətəndaş cəmiyyəti institutlarının, hər bir vətəndaşın borcu və məsuliyyətidir.